Ermənistanın son zamanlar yürütdüyü siyaset, Paşinyanın təxribatçı açıklamaları yeni təxribatların ve insidentlerin kaçılmaz olduğunu gösterirdi. Ermənistan hakimiyyeti ritorikasını sertleştirip irəli sürülən bütün təşəbbüsləri bloklama yolunu tutup, Azərbaycana karşı əsasız iddialarla çıxışlarını artırıb. Görünür, Avropa İttifaqının misiyasının Ermənistana gəlməsi bu ölkənin hakimiyyətini cəsarətləndirib. Ermənistanın siyasi və hərbi rəhbərliyi daha iddialı bəyanatlar verməyə başlayıb. Onlar hesab edirlər ki, Avropa İttifaqı misiyasının bu ölkədə olması öz iddialarını gerçəkləşdirmək üçün zəmin yaradıb. Ermənistan silahlı qüvvələrinin bugün Laçın rayonu istiqamətində Azərbaycanın mövqeylərini atəşə tutması, növbəti dəfə hərbi təxribatlar törətməsi bölgədə sülhə və təhlükəsizliyə ciddi zərbədir. Ermənistan hərbi siyasi rəhbərliyi bu dəfə də nümayiş etdirdi ki, Ermənistan bölgədə sülhün və təhlükəsizliyin bərqərar olmasına qarşı çıxır və bu hərəkətləri ilə, hərbi təxribatları ilə bölgədə sülhə və təhlükəsizliyə zərbə vurmaq istəyir. Yəni, Ermənistan sülh istəmir. Biz bunu dəfələrlə görmüşük, bundan əvvəlki dövrlərdə də. Yəni, kapitulyasiya aktından sonra Ermənistan ordusu dəfələrlə Azərbaycan silahlı qüvvələrinin mövqeylərinə qarşı bu cür hərbi təxribatlar törədiblər. Təəssüf ki, itkilərimiz var, amma həmişə olduğu kimi bu dəfə də Ermənistan tərəfindən itkilər qat-qat artıqdır. Azərbaycanın müzəffər ordusu, güclü və qüdrətli silahlı qüvvələrimiz, igid əsgər və zabitlərimiz bu dəfə də düşmənə amansız dərs veriblər. Döyüş meydanlarında onların layiqli cavablarını veriblər. Biz xüsusilə onu vurğulamalıyıq ki, Azərbaycan tərəfinin haqlı mövqeyini, yəni Ermənistanın bu sülhə və təhlükəsizliyə qarşı atdığı addımlar beynəlxalq İctimaiyyət tərəfindən, dünyanın müxtəlif siyasi dairələri tərəfindən ciddi qınanılmalıdır və Ermənistana ciddi təziklər göstərilməlidir. Bu arada Azərbaycan sərhədləri boyunca İran pualarının da kəşfiyyat uçuşları aparması barədə məlumatlar var. İran da göründüyü kimi öz təxribatlarından əl çəkmir. Bu hərəkətləri ilə Ermənistana belə deyək, dəstək nümayiş etdirməyə çalışır. Amma bütün hallarda Azərbaycan dövləti, güclü ordumuz bütün təxribatların qarşısını qətiyyətlə necə ki bundan əvvəl də alıb və bugün də alıb və bundan sonra da belə olacaq. Ermənistan öz havadarlarına güvənərək bu addımları atır, hərbi təxribatlara əl atır və Ermənistan anlamalıdır ki, bu təxribatların sonu yoxdur. Və sonda Ermənistan ən layiqli, ciddi, qətiyyətli cavabını alacaq və bundan sonra da bu proseslər belə davam edəcək. Əlbəttə ki, Ermənistan layiqli cavabını alacaqdır. Bir kərə bu millətin özünün qanında, genində cəsarət yoxdur. Avropa İttifaqının missiyasından cəsarətlənir. Nə bilim, bacılarının, qardaşlarının hansısa sövdələşməsindən cəsarətlənir. Sənin öz missiyan olmadıqca ambisiyanı da formalaşdıra bilməyəcəksən və əlbəttə ki, balaca küçüklər də həmişə böyük köpəkləri görəndə ona arxalanır və başlayır hürməyə. Amma ait sözünə qədərdir onların hürməyi. Artlarına belə baxmadan gedirlər. Ona görə də hələ ki, iti qovan pualarımız da yerindədir, dəmir yumruğumuz da yerindədir və əlbəttə ki, Azərbaycanın şanlı və qüdrətli ordusu da.